Amerika Birləşmiş Ştatları İsrailə 20 milyard dollarlıq silah ixracını təsdiqləyib. Dövlət Departamentinin məlumatına görə söhbət xüsusən 50 ədəd F-15 qırıcı təyyarəsi və 33 min ədəd sursatdan gedir. Departament qeyd edib ki, bu İsrailin hazırki və gələcək düşmən təhdidlərinə cavab vermək qabiliyyətini artırmalıdır. Bundan əlavə İsrail Müdafiə Nazirliyi ABŞ-dən 50 minə qədər minatan və hərbi daşıyıcı alacaq. Yer gəlmişkən Amerika Birləşmiş Ştatları prezidenti Joseph Biden Qəzza zolağında ateşkəs sazişi bağlanacağı təqdirdə İranın İsrailə mümkün hücumundan imtina edəcəyinə ümid edir. Ağ evdə jurnalistin İranın İsrailə zərbə endirməkdən imtina edə biləcəyi ilə bağlı sualına Biden "Mən bunu gözləyirəm" cavabını verib.